solan gülüm ayla. 44 günlük vətən müharibəsində canını fəda etmiş qəhrəmanlarımızdan biri də Azərbaycanın cəsur oğlu şəhid Nicat Nuşirəvan oğlu Quliyevdir. Nicat Quliyev 1985-ci il aprelin 8-i Yevlax şəhərində anadan olmuşdu. 2002-ci ildən hərb sahəsində çalışmağa başlayır. Daha sonra kəşfiyyatçı kimi vəzifəsini davam etdirir. Azərbaycan ordusunun kiçik çavuşu olan Nicat Quliyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələr tərəfindən işğal altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Murov Dağı istiqamətində gedən döyüşlərdə savaşır. Nicat bu döyüşlərdə böyük fədakarlıq göstərir. Lakin 2020-ci il oktyabrın 30-da düşmənin atdığı mərmilərin partlaması nəticəsində qəhrəmancasına şəhid olur. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Nicat Quliyev ölümündən sonra Vətən uğrunda medali ilə təltif edilib. Şəbnəm və Cavidan adlı iki övladı yadigar qalıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Balası yaman.